Belə bir hekaye var. Atası oğluna deyir ki, oğlum git balacayken. Ne vaxt günah bir iş görsən, bir xəta eləsən, git otaqda bir mismar olur. Ne vaxt yaxşı bir işte görsən, git otaqda da o mismarı çıxar. Oğlan böyür və görür ki, aslında taxta bütün mismar olub. Fikirləşir ki, orada başa düşür aslında neyin ne olduğunu. Taxtadaki mismarlar mənim səhvlərim və günahlarımdır. Çalışmalıyım ki, mismarları oradan çıxardım. Bəli, elə bir dünyanın içərisində yaşayırıq ki, davamlı olarak xətalar edirik. Davamlı olarak günahlar işləyirik. Ona görə çox günahlar işləyirik ki, bir mənada günahlarla savurlar, yaxşılarla pislər, qaranlıqlarla işıqlar eyni müstəvidədir və çox qarışıqdılar. Və bəzən onları seçə bilməyə bilirik yəni. Bəzən seçdiyimiz halda iradəmizə yenik düşürük, məğlub oluruq. Bəzən vicdanımız bizə bəzi şeyləri xatırladır, onda bizə gec olur. Ümumiyyətlə, günah dediyimiz şey insanın xətası deməkdir. Və o, insanın daxili aləminə bir zidləşmə deməkdir. Allah bizi tərtəmiz və pak bir şəkildə yaradıb. Baxın uşaqların simasına, onlarda gözəlliyə və məsumiyyətə. Biz yavaş-yavaş günahlar işlədikcə bizim qəlbimiz qaralır. Hədisdə var bu. Bir günah işləyərsizsə qəlbiniz qaralar. Bir xəta eləyərsizsə, Allaha bir baş qaldırarsızsa qəlbiniz qaralar. Onu silməzsizsə, o taxtadan o mismarı çıxartmazsızsa qəlbiniz yavaş-yavaş qaralar. Taxta necə mismar olmuşdursa bizim də qəlbimiz o şəkildə qapqara qaralar. Artıq Allah'ın bize koymuş olduğu, bizim dahilim, ruhumuza koymuş olduğu o güzel potansiyallar yavaş yavaş sıradan çıkar günahlardan. Utanma duygusu mesela öldüğü zaman o bir de geri qayıtmır. اِذَا لَمْ تَسْتَحْيِي فَاسْتَعْ مَا شِدْ Utanmadıktan sonra istediğini et deyir Peygamberimiz sallallahu aleyhi ve sellem. İstediği her şeyden insanlar utanmaz insanlardır. Günahkar insanlar, çok günah eyleyen insanlardır. Yani yavaş yavaş utanma duygusu insandan gittikten sonra insanın bir daha yüzü kızarmaz. O duygu insandan gelir çünkü. Çünkü günahlar onu hala getirip yani. Biz uşaq iken çok məsum idik. Ancak böyüdükçe Allah'a baş kaldırmaya başladık. Valideynlerimize baş kaldırmaya başladık. Bize çizilen o rolu yanlış yerde oynamaya başladık. Ve üzümüz de o məsumiyyətini, evvelki o parlaklığını itirmeye başladı. Birimiz çobud olduk, birimiz eybəcər olduk. Bəli, günah bir insanın içiyle bir zidləşmə deməkdir. Bir təslik və fitrətlə zidləşmədir. Günah eyni zamanda bir iç çöküntüdür. İnsanın mənəviyyatının çöküntüsü demək, çöküntüsü deməkdir. Allaha baş qaldıran insan, niyə insan günah işləyir? Ona görə kim xoşbəxtliyi onda axtarır? Xoşbəxtliyi günahın içərisində axtarır. Xoşbəxtliyi yanlış yerdə axtarır insanlar. Günah xoşbəxtlik günahda deyil, günahın içərisində deyil. Halal dairəsi xoşbəxtlik üçün kifayətdir. Harama girməyə ehtiyac yoxdur. Bəli, biraz da əlbəttə bugün yaşadığımız cəmiyyətin rolu var burada. Çünki günahlarla savablar çox iç-içədir. Əvvəllər bəlkə belə olmuyor. Ancaq bugün tozu bulaşır. Bugün bizim üzərimizə sıçrayır. Palçığın üstündə getməyə bənzir bu. Palçığın üzərində yürməyə bənzir bu. İstərsiniz üstünüzdə palçı olacaq. Günahlarla dop dolu olan bir dünyanın içərisində təmiz qalmağa çalışırıq. Əslində nə qədər şanslıyıq əgər belə isə. Allah müvəffəq eləsin.